Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya vel mürselin ve la akibetu lil muttaqin ve la udvana illa da zalimin. Rabbi şrahli sadri ve yassir li emri ve ehlu lugdeten min lisani yefkahu kavli ama ba'd. Mühterem Müslümanlar, ilk önce size selam veriyorum. Esselamu aleyküm ve rahmetullah. Ama sonra deməli, İlxan Əbu Ömər adlı şəxsə birinci dərsi belə deyək, yazdıqdan sonra o bir cavab yazmışdır, belə demək mümkünsə öz əxlaqına, elminə və savadına uyğun olaraq. Düzdür, mən bu məsələyə cavab verdim. Sadəcə bu dərsdə bunu qeyd etməklə kifayətlənəcəyim, çünki bir məqalə yazdım və o məsələyə onun cavabını verdim. Lakin bu dərsdə biz qaldığımız yerdən o İlxan Əbu Ömərin yazdığı məqaləyə bizi şübhə və tən əhlinin gətirdiyi qaydalara cavab adlı məqaləsinə verdiyim rəddiyəni davam etdirirəm. Və bəlli olduğu kimi birinci dərsdə rəddiyədə mən yalnız iki məsələyə toxundum. Üçüncü və dördüncü məsələdə toxundum və aydınlıq gətirdim. İnşallah indi bu dərsdə qaldığımız yerdən davam edirəm. Və bundan sonra İlxan Əbu Ömər yazır ki, deyir ki, beşincisi, böyük alimlərə kimdir dil uzatmağa səbəb olan? Bu da bütün insafsız və təəssübkeş olmayanların gözü önündədir. Biz gecə gündüz deyirik ki, alimlərin işinə qarışmayın. Onların arasında olan ixtilaflı məsələlər sizlik deyil. Qoy özləri həll etsinlər, amma avamlar isə bizə belə cavab verdilər. Bəs siz niyə qarışırsınız? Bunu deyən insan şək yoxdur ki, özünün nəyəsə qadir olduğunu hesab edir və elə zənn edir ki, güya o qarışmasa iş düzələn deyil. Elə bunun özü dəlildir ki, belə avamlar və cahillər fitnə əhlidirlər və onların bu cürə elimsiz halda böyük məsələlərə qarışmaları Şeyx Fovzan demişkən, yanan odun üzərinə benzin tökməkdən başqa bir şey deyil. Yəni, bu məsələyə ümumiyyətlə, alimlərin işinə heç kim qarışmayıb, ortada bir fitnə var və bu fitnəni alovlandıran Azərbaycanda kütləvi, belə deyək, insanlara çatdırılmasına səbəb olan sizsiz. Yəni, biz deyilik. Biz yalnız qamət qardaşın, bir də mənim, yalnız bir dənə dərs var, orada bir 4-5 dəqiqəlik ki, orada yalnız məsələlər deyilib və Şeyx Rabinin mövqeyinin doğruluğu ispat edilib. Və başqa heç nə yoxdur, bax, heç nə yox idi vaxtı ilə, yəni mən danışıram haradasa oktyabr ayı, sentyabr ayı, o aylarda noyabr ayı, amma siz noyabr ayından aktiv olaraq başladınız bu fitnə kanallardan əldə etdiyiniz materialları bir tərəfli, tək tərəfli olaraq təqdim etməyə, paylaşmağa və cəmaatı belə deyək, cəmaat arasında təşvişin və s. bəlirsizliyin yayılmasına səbəb oldunuz. Və təbii ki, artıq siz bu addımlara atdıqdan sonra təbii ki, bizim üzərimizə vacib idi ki, biz məsələləri bəyan edək və məsələlərin nədən ibarət olduğunu açıqlayaq, əlhəmdülillah, və biz də buna etmişik və etməyə də davam edirik və etməyə də davam edəcəyik inşallah, Allahın isminə. Ona görə də düşünürəm ki, burada bu 5-ci müddəada belə deyək, gətirilən qeyd olunanlar əsassızdır. Bunu eləyən siz özünüzsüz. Biz bunun əslində kütləvi insanların arasına, sıravi insanların çıxmasının əleyhinə olmuşuq, elə indi də əleyhinəyik. Elə indi də bunun əleyhinəyik, əlhəmdülillah. Lakin artıq olan olub,
və bu bizdən asılı deyil. Artıq məsələlər bəyan olunmalıdır. Bunun əsas günahkarları sizsiz. Siz çıxartdınız bu məsələni kütləvi, belə deyək, cəmaatın arasına. Lakin biz sadəcə bəyan etdik ki, bu məsələdə məsələ nədən ibarətdir. Və həmin bəyanımızda da xəta etməmişik, düzünü demişik, bunu indiki durumumuzda ispat edir və indiki bu fitnə durumundakı ab-u hava da bunu ispat edir, əlhəmdülillah. Ona görə də gətirilən müddəyalar əsasızdır və batildir. Altıncısı, burada qeyd edir ki, sonra İlxan Əbu Ömər, altıncısı, vallahi yenə deyirəm, niyə görə Şeyx Muhammed və digər şeyxlər Cəzairdə böyük alimimiz Şeyx Rabinin və Şeyx Ubeydin, Allah onları qorusun, çağırdığı tövbəyə cavab verməyirlər. Cavab odur ki, onlar da həmən bu böyük iki alimdən nədən tövbə etmələrini soruşurlar. Çünki elə məsələlər var ki, onlardan tövbə etmək insanın özündə etməsi ilə kifayət olur. Və elə də məsələ var ki, o tövbəsini bəyan etməlidir. Mən də sual verirəm ki, verirəm o iki böyük alimin tələb etdiyi nədir? Sən onları zikr elə ki, qoy cəmaat düz başa düşsün ki, onlardan nədə tövbə tələb olunub. Yəni, Şeyx Rabi və Şeyx Ubeyd əvvəl vaxtdan bu məsələnin belə deyək, sülhlə heç bir kəsin zərər görmədən həll olunmasının tərəfdarı olublar. Lakin Muhammed bin Hadi bu məsələdə inatkarlıq etdi, israrçı oldu və qarşı tərəfdə olan doktorlar, alimlər deyək, elm tələbələri deyək, nə cür deyirsiniz deyin, yəni Şeyx Ərafat Əl-Muhammədi, Abdullah bin Salfiq və s. başqa şəxsləri, Abdullah Əl-Buxar və s. o şəxsləri, belə deyək, qaralama, onların xətalarını cəmaat arasına yayma və s. ki, bunlar yanlış idi və Şeyx Rabi də, Şeyx Ubeyd Əl-Cabiri də təbii ki, bunları tələb etmişlər ki, bunlardan dönünməlidir. Həmçinin xətalara gəldikdə Muhammed bin Hadinin də öz xətaları vardır, özünün də xətaları vardır, öz ətrafında olanların da xətaları vardır ki, o xətalar heç də Ərafat Əl-Muhammədinin və ya Abdullah bin Salfiqin xətalarından az əhəmiyyətli xətalar deyillər. Düzdür, biz bunu qeyd eləmək istəmirik, bəyan etmək istəmirik. Baxın, qardaşlar, məndən xas olaraq tələb edirlər hətta bəziləri ki, Muhammed ibn Hadinin o xətalarını tərcümə edib yayın və s. Mən eləmirəm bunu hələ ki. Yəni, etmirəm bunu. Düşünürəm ki, hələ ki, bəlkə də bu fitnənin bir dönüşü ola bilər. Belə bir istəklə, belə bir arzu ilə, belə bir həvəslə. Yəni, bunu etmirəm hələ də. Lakin, təbii ki, belə bir söz var, laf var, deyir, dostluq da bir yerə qədər. Yəni, elə bir vəziyyət, elə bir hal gəlib çıxa bilər ki, təbii ki, bu məsələlərin də bəyan edilməsi gündəmə gələr və onu da etmək bizim, necə deyərlər, üzərimizə vacib olar və ya biz bunu edərik. Düşünürəm ki, burada yəni müəyyən məsələlərin bəyan olunması gərəkir və burada 6-cı bölümdə qeyd olunanlar da mərufdur yəni. Yəni, iki böyük alim, Şeyx Rabi və Ubeyd Əl-Cabiri Muhammed bin Hadidən nə tələb edib ki? Tələb etdilər ki, bu məsələləri cəmaat arasına yaymayın, sələfiləri bölməyin, sənin xətalarında ittiham etdiyin kəslər sənin evladların kimidir, onlar öz xətalarından dönüblər, qurtardı da, bitdi da, nə etmək lazımdır, nə istəyirsən, nə edilməsi lazımdır, onlara eydam mı edək, nə edək, Allahu Akbar, bax belə. Və bundan sonra İlxan Əbu Ömər
7-ci məsələni qeyd edir və sonra deyir ki, 7-ncisi qaldı ki, Şeyx Rabinin deməsi ki, Şeyx Muhammed dünyada sələfləri böldü sözü, bu xətadır. Allahu Akbar. Bu xətadır. Çünki Şeyximiz Rabi Madxali qədər tənqid edən və rədd edən elə birisi yoxdur. Əgər istəyirsənsə, bax Şeyx Rabinin kitablarına gör, nə barədə bəhs edir Şeyx Halebidən təhsil etdi və sonra onu müdafiə edənlərdən həmsinin və Yahya Həcuridən təhsil etdi və onu müdafiə edənlərdən həmçinin bunlar da nə vaxtsa sələflər idi, özü də böyük imamların tələbələri idilər. Yəni Şeyx Rabi təhsil edə bilərsə başqa alimlərə təhsil və təbdi etmək haramdır. Yəni, burada da, bax, burada da təlbis vardır. Birincisi, subhanallah, yəni, bu söz problemdir. Görün, nə deyir? Deyir ki, qaldı ki, Şeyx Rabinin deməsi ki, Şeyx Muhammed dünyada sələfləri böldü, sözü bu xətadır. Yəni, Elxan Əbu Ömər iddia edir ki, Şeyx Rabi bu məsələdə bu sözü və ya bu iddianı deməklə xəta edib. Ya, əslən belədir. Şeyx Rabi bu məsələdə xəta etməyib, sən özü də baxı, sənin təlbisin nədən ibarətdir? Ey İlxan Əbu Ömər, sən Hələbinin və Yahya Həcurinin təhsir edilməsi ilə Şeyx Rabinin, Muhammed bin Hadinin, Şeyx Arafat, Abdullah bin Salfiq və qeyrilərini cərh etməsini eyniləşdirə bilməzsən, yanlışdır. Niyə görə yanlışdır? Ona görə ki, Hələbi, hansı ki sən burada yazırsan, Şeyx Hələbi, bax, subhanallah, Şeyx Hələbiyə artıq Şeyx deyirsən, yəni. Bu nə demək, yəni? Allahu Akbar. Hələbi, Yahya Həcuri, bunlar tövbə etməyiblər. Tövbə etsəydilər, bəlkə də Şeyx Rabi onların bir müddətdən sonra, əgər sadiq olsaydılar tövbələrində, Şeyx Rabi o cərhindən qayıdardı. Qayıdardı, əlhəmdülillah, əgər düzəlsəydilər, həqiqətən də sələfi olsaydılar. Amma burada sən təlbis eləyirsən və açıq aydın bir təlbisdir. Açıq aydın bir təlbisdir ki, sən burada təlbis edirsən və cəmaatı aldatmağa çalışırsan. Hələbinin, Yahya Həcurinin təhzir edilməsi və ya cərh edilməsi ilə Ərafat Əl-Muhammədi və Abdullah bin Salfiq və Abdullah Əl-Buxarinin təhzir və cərh edilməsi eyni deyil, eyni ola bilməz. Sən əgər bunu eyniləşdirirsənsə, bu sənin cahilliyin göstəricisidir. Elimsizliyin göstəricisidir. Əgər sən bununla bunun arasında fərq görmürsənsə, deməli problemdir. Çünki bu məsələdə problem nədən ibarətdir? Bunlar tövbə eləməyiblər və cərhləri də haqdır. Lakin bunlar tövbə ediblər, qayıdıblar. Bunların tövbəsini qəbul etmək vacibdir. Allah Taala tövbələri qəbul edəndir. Sən kimsən ki, tövbəni qəbul eləmirsən? Hə? Bu problemdir, yəni. Allahu Akbar. Allah Taala tövbələri qəbul edəndir. Amma siz 50 cürə yerə yozursunuz ki, filan, ayo, vaxtında tövbə eləmədi, nə bilim, kimlərsə deyəndən sonra tövbə elədi, nə bilim nə. Boş şeydir. Tövbə elədi, qudardı. Allahu Akbar. La ilahe illallah. Ona görə batildir, yəni, sən kimsən ki, Şeyx Rabi barədə deyirsən ki, onun sözü, yəni, Muhammedin dünyada Şeyx Muhammedin dünyada sələfləri böldü sözü xətadır. Yəni Şeyx Rabidə xəta tutursan sən, yəni bu qədər elmlənmisiniz, Allahu Akbar. La ilahe illallah. La havla və la quvvətə illə billah. Bundan sonra Elxan Əbu Ömər 8-ci məsələni qeyd edir və deyir ki, 8-incisi
8-ci. Sən deyirsən ki, Şeyx Muhammed Hadi etiqadda xətalar edib. Harda, hansı kitabda, hansı məsələdə? Gətir, göstər, belə yazıb cəmaatı aldatmaqdan qorxun ki, uca Allaha qarşı müharibə elan etmiş olarsınız və sonra sizə kömək edən olmaz. Aldatmayın cəmaatı. O xətaların nədən ibarət olmasını bir ay bundan qabaq mən sənə Facebookda göndərmişəm. Ünvanlarını attım. 14 dənə məqalə göndərmişəm onları sənə. Al, oxu da. Allahu Akbar. Bəli, eytiqadda xətalar edib. Bunu iddia edirik, bunu deyirəm. Əlhəmdülillə. Lakin bunu düzdür. Bunu yaymağı çox da şeyini tərəfdarı deyiləm, yəni. Niyə görə? Bunu cavab olaraq edirəm. Cavab olaraq edirik. Nə oldu? Ərafat Əl-Muhammədi xəta etdi, tövbə etdi. Muhammed bin Hadi tövbə eləməyib. Mən bilmirəm. Bilirsən, sizə bəyan elə. O etdiyi xətalardan tövbə edibmi? Edibmi? Edibsə bəyan elə, biz də bilək. Mən bilmirəm. Allahu Akbar. İzləyirəm hər iki tərəfin mənbələrini. Əlhəmdülillah, mənim mövqeyim elədir ki, mən hər iki tərəfi dinləyirəm. Hər iki tərəfin mənbələrinə baxıram. Və görürəm ki, kim nə yoldadır, kim haqqı deyir, kim batillə danışır. Əlhəmdülillah. Və bunu ispat da edə bilərəm. Həm də olsun Allaha. Yəni, bu cür. Bəli, Muhammed bin Hadinin xətaları var. Mən sənə bir ay bundan qabaq Facebookda yazışanda mən sənə göndərdim o məqalələrin ünvanlarını. Yazdım, qoydum ora. Sən onu götürməmsən ya şey eləməmsən və ya xəbərin yoxdursa necə yəni xəbərin yoxdur? Necə yəni xəbərin yoxdur? Mən fevralın 8-də səhv eləmirəmsə 8-i idi. Xudat şəhərində bu barədə yazdığımız o birinci cəlsədə orada ilk dəfə mən bəyan elədim bunu ki, Muhammed bin Hadinin xətaları var, xətalar edib. Çox ciddi eytiqadda xətaları var. Sən elm tələbəsisən, deyirsən, mən elm tələbəsiyəm. Fevralın 8-dən bu günə cənsən, düz bir ay keçib, bax, bu günayın 7-sidir. Allahu Akbar. Sən bir ay ərzində onu araşdırmamışsan ki, Muhammed ibn Ahadinin xətaları nədən ibarətdir? Lə iləh illallah. Bax, məsələlər budur, subhanallah. Və sonra nə deyir? Və sonunda, vallahi və billahi və tallahi, mən şəxsən öz adımdan deyirəm, bundan qabaq, Şeyx Rabini biz də heç kəs tanımırdı. Adını eşidəndə deyirdilər ki, o şiddətlidir. Və həmsinin Şeyx Ubeydi və Şeyx Muhammədi və Şeyx Abdullah Buxarini. Amma mən yalnız onların məqalələrini paylaşırdım. Ən çox da Şeyx Rabinin, çünki o imam Hizbi və Mümeylərin tənəsi altında idi. İndi isə tənə avamların dilində tənə altına düşən və söylən və təhqir olunan ən çox bir çox şeyxlərdən başqa Şeyx Muhammed Hadi olmaqla vallahi haqq bizim üçün onlardan da əzizdir. Heç bilirsiniz haqq nədir? Tamam, yəni necə anı, yəni Şeyx Rabini bizdə heç kim tanımırdı. Allahu Akbar. Biz Şeyx Rabini tanıyanda sən haradaydın? Allahu Akbar. Yalandır bu da. Təlbisdir. Şeyx Rabini heç kim tanımırmış. Biz Şeyx Rabini tanıyanda, biz Şeyx Rabini tanımışıq hələ 1999-98 o illərdən. 2000-ci il, 2001-ci, 2002-ci illər. Subhanallah. Yəni, sən gətir Şeyx Rabini tanıtmışsan. Ya, bu batildir, yəni. Və əsasızdır, yəni. Şeyx Rabinin kitabları nə zaman yazılıb? Yəni, Şeyx Albani deyib sağlığında ki, Şeyx Albani 2001-ci ildə vəfat edib. 2001-ci il təxminən. Ondan qabaq hələ deyib ki, Şeyx Rabi
cəhvə tədil elminin bayraqdarıdır. Allah, yəni Şeyx Rabbini heç kim tanımayıb, hə? Ya batildir, yəni və ya Abdullah el-Buxarini. Abdullah el-Buxarini biz 2000-ci illərin təxminən ortalarında, hətta əvvəllərindən tanıyırıq. Ki olan dərsləri var idi. Ya internetin də yayğınlaşması ilə elhamdülillah biz bu şeyxlərin əvvəl kasetlərini dinləyirdik. Mənim yadıma gəlir, kasetlər yazırdıq biz. O kasetlər məndə indi də durur. Təxminən 500 dənə kaset var bütün şeyxlərin. O vaxtdan durub. Düzdür, onların indi müddəti bitib demək olar. İstifadə, yəni istifadə olunmur. 500-dən çox bəlkə kaset qalıb. O kasetlərin bəlkə 20-25% Şeyx Rabinindir. Biz nə vaxt yazılıb? 90-cı illərin axırı, 2000-ci illərin əvvəli. Deyir, bu deyir ki, Şeyx Rabini bizdə heç kim tanımırdı. Necə yəni tanımırdı? Tanıyanlar tanıyırdı. Allahu Akbar. Nəysə, batildir, təlbisdir, bu qəbul edilməzdir. Çox danışmaq istəmirəm, çox da uzatmaq istəmirəm. Bu qədər, yəni, bax, bu cür məsələlərin yanlış istiqamətə yönəldirərək təqdim edilməsini əsla və əsla qəbul etməliyik və bunu rədd edirik və bunu əleyhinə də mübarizə aparmağa davam edəcəyik. Müxtəsər bu qədər. Və sonda uca Rəbbimiz Allah'a həmd sənə edirəm, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem'e, onun əhli beytinə, bütün sahabələrinə və qiyamətə qədər gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allah'ın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.